ta qədimdən bir adət ənənə halını alıb qohumdan qız alıb qız vermək. Hətta bugün elə kəndlərimiz var ki, orada qohumla evlənməyənə qəbahət etmiş biri kimi baxırlar. Nədir bəzi insanların qohum nigahlarına məcbur edən amillər? Bu barədə televiziyamıza müsahibəsində psixoloq Elnara Eminova bildirib. Qohum nigahları, belə deyək də, daha çox böyüklərin daha çox üstünlük verdiyi nigahdır. Hansı ki, hər zaman onlar deyirlər ki, yad gələr ətimizi yer, sümüyümüzü belə deyə atar. Qohum gələr ətimizi isə də sümüyümüzü atmaz. Bu cür daha çox yanaşırlar. Və yaxud da deyirlər ki, məsəl üçün, əmoğlu əmə qızının nigahı göydə kəsib. Yəni, bu kimi inanclarına daha çox üstünlük verirlər qohum nigahlarına və daha çox valideynlərin qarşı tərəfi belə deyək, təzyiqlə uğratdığı bir nigah növüdür. Qohum nigahlar genetik xəstəliklərə təsir göstərən önəmli amillərdən biridir. Dünyaya gələn uşaqların ən azı 8,4% qohum nigahdan doğulur. Qohum nigahların törətdiyi fəsadlar barədə Sumqayıt şəhər 1 nömrəli doğum evinin baş həkimi Təranə Rəcəbli danışıb. Bu uşaqlarda irsi xəstəliklərin artması və irsi xəstəliklərin rast gəlməsinin tezləşməsi müşahidə olunur. Hər bir insanda 46 cüt xromosom olur ki, onun 23-ün kişidən, 23-ün isə qadından alır hər bir uşaq. Yəni bu qohum cütlüklər birləşəndə, qohum nigah olanda onlarda dominantlıq təşkil eləyən irsi xəstəliklərin rast gəlmə tezliyi artır və bu populyasiya, miqrasiya, nigah deməli qohumlar irsi xəstəliklərin artma riskini artırır. Qan qohumları arasında nigahdan doğulan uşaqların böyük əksəriyyəti irsi xəstəliklərlə doğulur. Təranə Rəcəbli həmçinin evlilikdən öncə müayinələrin aparılmasının vacibliyini vurğulayıb. Nigahdan öncə onlar müayinə olunmalıdırlar və bilməlidirlər ki, bunların irsiyyətində hansı xəstəliklər var və onların mütləq genetiklər tərəfindən müayinəsi demək, hamiləlikdən öncə aparılmalıdır və hamiləlik müddətində də bugünkü gün Azərbaycanda artıq amniosintez, kordosintez, CVS kimi müayinələr aparmaqla ana bətnində bu xəstəliklərin rast gəlmə tezliyini azaltmaq və əgərlərim hər hansısa bir xəstə uşaq doğulma ehtimalı varsa, onun vaxtında qarşısını almaq lazımdır. Böyük talasemiya, yəni irsi xəstəliyinin, qan xəstəliyinin daşıyıcıları birləşərsə, bu xəstəliyin əmələ gəlmə tezliyi 25% artır. Və hər 25% artmaq bu demək olar ki, nəsildə 4-dən 1 uşağın irsi talasemiya, böyük talasemiya daşıyıcısı kimi yox, xəstəsi kimi doğulmasına məruz qalır. Psixoloq Elnara Eminova qohum nigahlarına üstünlük verilmənin səbəblərini bildirib. Qarşı tərəfin həyat tərzlərini bilirlər, xüsusiyyətlərini bilirlər, sağlamlıq durumu nə səviyyədədir onu bilirlər. Yəni, yad bir insan alanda onun haqqında çoxu sayda sanki araş axtarıb tapmaq lazımdır ki, görə bizim ailəmizə düşən, ocağımıza düşən qız mı, oğlan mı, necədir. Amma qohum elədi ki, heç olmasa ayda bir dəfə də olsa görüşürlər, ünsiyyət qururlar, qızın mı, oğlanın mı, belə deyək, davranışını görürlər, tərbiyəsini görürlər, böyüklərlə necə münasibətdə olur, buna önəmlilik verirlər və bu səbəbdən daha çox qohum nigahına üstünlük verirlər. Elnara Eminova həmçinin qohum nigahlarının gələcəkdə törədə biləcəyi fəsadlardan da söz açıb. Valideynlər oğullarını, qızlarını qohum nigahına belə deyək, məcbur edəndə həmin gün onlar xoşbəxt olacaqlar, sizlə razılaşacaqlar, amma bir neçə ildən sonra, ən azı 5 ildən sonra təbii ki, müəyyən fəsadlar yaranacaq. Həm tibbi cəhətdən, həm xarakter cəhətdən, həm həyat tərzi cəhətdən. Həmçinin psixoloq onu da bildirdi ki, boşanmaların daha çoxu qohum nigahlarının payına düşür. Və statistika nəzər salsaq, qohum nigahlarla evlənənlər daha çox belə deyə, boşanma məruz qalırlar, nəinki yad bir insan bir-birlərini sevirlər. Şəhər sakinləri arasında keçirdiyimiz sorğuya əsasən məlum oldu ki, əhali arasında qohum nigahlarına qarşı münasibət bir mənalı olaraq müsbət qarşılanmır. Heç də yaxşı deyil qohum münasibətlərinə nigaha qarşı. Ona görə ki, çox problemlər olur. Məsələn, hansı problemlər? Qohumlar arasında problemlər olur ki, bir-biri ilə düz gəlmirlər, boşanmalar baş verir, nə bilim, münasibətlər yaxşı olmur. O yüzdən yenə də kənarla qohumluq eləmək daha yaxşıdır. Yaxşı deyil. Səbəb? Yəni, deyirlər ki, uşaq olanda problemlər çox olur uşaqda. Qohum nigahlarına bəzən olur ki, orada pis fəsadlar verə bilir də, nigah qurularkən pis olur. Sağlam gələcək nəsilə sahib olmaq istəyirsinizsə, çalışın öncə öz sağlamlığınızın qeydinə qalın. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.